ev gözəl, qubət duyur oyununun şəhərindən. 85 yaşım var. Valla Allah ömrün uzun eləsin. Bu vətənimizi alan şehitlərin baş ərim şehitləri. İlanı Allah min budaq eləsin. Prezidentimizi sağ olsun, bizi torpağımıza gətirir. Ömrü uzun olsun. O gün olsun ölməyim, qalma bircə, əftiksin otun içində. Allah kömək olsun. Ballarımın da, hamınızın canı sağ olun. Allah cavanlarımıza dəyməsin. Allah mahribəni bir oğluq bizdən qurtarsın. Bütün ölənlərin hamısının qabağında baş əyirin. Anaların əlindən öpürəm. Bibi, gəlmişsən Qubadlıya, eşitdik gedib yurdunu ziyarət eləmişsən, qəbirsan... Ziyarət eləmişəm, öz yurduma, öz yoldaşımın qəbirinə var. 32 yaşında yoldaşım görürüm, onun qəbirini ziyarət eləmişəm. Qaynanam eləmişəm, öz anamı eləmişəm, hamısı ziyarət eləmişəm. Ömrü huzur olsun, torpağımızı alanlar, balalarımız, ölənlərimizə də verəcək. Eləsin, Allah ilhamda mən qudaq eləsin. Allah. Rezidimiz sağ olsun. Ömrü uzun olsun, bizi bu ağrına çağırdı, valla. Amin. Bu vətəni görmüşüm, şükür Allah'a, şükür çok. Allah'a. O gün olsun, bütün millət gəlsin torpağımıza. Biz de size can sağlığı arzu edelim. Allah ömrü uzun versin. Eləsin. Allah can sağlığı versin, Bibi, bütün cavanlarımızı sağ olsun. Getdin qəbirləri ziyaret elədin, bax qəbirlər nə vəziyyətdiydi? Qəbirlər valla... Tapmadım qəbirləri. Yəni erməni vandalizmi? Ermənilər qırılsın, valla hamısını verdivərən eləyim. Onların başına bir daş düşsün. Heç yoldaşımın qəbirin gücünə tapmışam, uşaqlar baş daşı qoyulur. Evinizi necə, evinizi? Evimiz yoxdur. Yerdən leysandı evimiz yoxdur. Xatırlaya bildin yerini? Yox, tapa bilmirdim, uşaqlar tapdı verdim mən evi. Tapmadım, valla tapmırdım. Belə heç aranı tapmırdım, hamı qonşunun evini tanımıram mən. Hamısı yerindən leysan olur. Erməni ölsün Allah, erməni gəlin var. Sizin birinci ziyarətinizdə məncə? Hə, birinci gəlmişəm. Bibi, düzün deyənə, ümidiniz vardı ki, gəlib yurdunu ziyarət edəyiz. Yox, ümidim yoxdur. İlhamı sağ olsun. Oğlanlarımız sağ olsun. Ölənlərin qarşında baş əyirəm, cavan balıq. Şəhidlərimizin yanı. Şəhidlərimin qarşında baş əyirəm. Allah cavanlarımıza dəyməsin, prezidentimiz də sağ olsun. Ömür uğurlu olsun. Amin. Bizim ağrına çağırdan İlham Əliyevdir. Əliyev də mənim qohumumdur. Vallahi qohumumdur, şanlıdır. Ha, Allah var eləsin. Mənim qohumumdur, gördün qohumumdur, vallahi. Allah canını sağ eləsin. Mənim atam Şiyandan gəlmədi. Bibi, neçə yaşınız oldu sizin? 85 yaşım var. Allah sizə uzun ömür versin. Sağ olun, başına dön. İndi de görək, Allah xeyri qismət eləsin, böyük qayıdış olsa, gəlib burada... Hələ indi istəyirəm, qalmayı burada, mənə bir çıxırəftisin. Top oturum üçün də, getdim. Maşallah, maşallah. Allahın adına and olsun, deyirəm Allah, Məni öldümə, gəlin vətənimdə öldüm. İstəyirəm dəyəm eləm, balama, bir çıxır etdik buralarda, gəl oturum içində. Allaha konuş deyirəm, burana konuş deyirəm. Öz vətənimə qurban olum. Ha. Ana torpağı şirin olur, bala, ana torpağı çox şirin. Gəldim, o qədər ağladım, çox. O evləri qur. Hayf evlərimizə, hayf cavanlarımıza. Allah hamınıza dəyməsin. Allah mahribəni bizim ölkəyə bir də salmasın. Amin. Yazın. Yurtdaşlarımıza nəysə bir ismarızın var, bəlkə bir sözüm var, bəlkə bir arzu diləyim var. Arzu diləyim odur ki, bütün millətimiz xeyirli qarşısın. Hamı öz evinə, öz vətəninə, öz vətənində belə xeyirli yaşasın. Cavanlarımızı Allah min budaq eləsin. Qocalar da ömür versə gəlsin burada olsun. Bibi, sizin kəndin istiqaməti hansı tərəfdədir? Baxın, Yusuf Bəyli kəndidir, da? Yusuf Bəyli mənim ana zadım. Əlini uzat, görə kəndiniz hansı tərəfdədir? Bax, bu tərəfdədir. Getdim, tapmadım, güclə getmişəm, bala, evləri tanımadım. Özüm Qubadlı doğru, amma ana yurdum oradır. Atam Siyanlıdır, Siyanına gəlmədi. Hə. O vədəyə erməni müsulman davasında qavurlar atamı. Siyanına gəlmədi. Bibi, mən sizə bir söz deyim. Sən xoşbəxt adamsan. Sağ ol. Ömrünün bıçağında gəldin, yurdunu ziyarət elədin. Bir dəfə şükür. Rəhmətə gedənlərin qəbrini ziyarət elədin. Evinizi gördün. Balalarıma dəyməsin səninlə belə, məni gücünə aparmırdı. Mənə deyir, min dalma sənə, min gedə bilmirdim. Qəbirdəş, ot buradandır. Şanslı adamsan. Allah sənə uzun ömür versin, nəzərdən qorusun. Uşağım deyir, oğlum deyir, gəlim, ama min qoy hərəm bir tərəm uşağıma. Dedim, mənə yox olmaz. Tərlə getmişəm, ya Allah, ömrünü eləsin, Allah canını sağ eləsin. Ölkəmizi həmişə bilir. Qarəyəsiniz də təzəndən bir də yaşayırsınız. Bura mənim oğlanlarımdır.
Allah minmudaq eləsin. Sənin kölgəni onların üstündən əsriy eləməsin. Allah xeyri qismət eləsin, inşallah onu edərik, bibi. Sənin bu həvəsin inşallah daimi olsun. Bütün soydaşlarımıza da sənin sağ əlin başlarına olsun ki, gəlib yurdunu görə bilsinlər. Bu günə də şükür. Şükür. Bu günə də şükür. Yəni hə. Qurbanımızı alanlara qurban olum. İlham Allah bir budaq eləsin. Bibi, bir də özünü təqdim elə, adını eşidək. Öz adımı. Adını deyək. Şəhər gözəl Rəcəb qızı Qubatdır önünə. Yusuf Bəyli kəndi. Yusuf Bəyli kəndindən 83 yaşım var, Allah'a şükür. Allah can sağ olun. 85. Tez-tez adı demə, göz dəyər. Mənə deyirlər ki, sən 85 yaş vermiyor. 85 yaş nədir ki? Deyim, bu yaşımı qırdı. Oğlunuz Qalib. Oğlum Qalib. Xalif. Allah uzun ömür versin. Oğlum 4 kızım. Allah min dəfə şükür. Allah hamısını xoşbəxt firavan eləsin. Nə və nə təzə. Allah sənə sağ olsun. Allah sənə sağ olsun. Görəyim, hər kimsə də verəsin mədər. Sağ ol, bibi, görüşənə dəş. Görüşənə dəş, həmişə yurtda görüşək. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Ürəyimdə xatirələr oyandı. Yenə düşdüm həvəsinə kəndimin. Uşaqlığım göz önündə dayandı. Mən isindim nəfəsinə kəndimin. Yox idi bir rahatlığım, dincliyim. Bezdilərdi çoxunun adincliyim. Hay haraylı, dəliqanlı gəncliyim. Sığışmazdı sinəsinə kəndimin. Olmaz idi nə kədərim, nə dərdim. Yaqub oğlu, demə ömrün qışıdır. Yurd insanın öz baxdı, öz naxşıdır. Allah haqqı, yaxşı elə yaxşıdır. Qurban olum dəlisinə kəndimin. Qurban olum dəlisinə kəndimin. Vaqif Yaqvoğlu. Gəlsək qəbristana, ehtiram eylə. Bizləri qarşılar qəbirdaşlar. Əzzin itirən hər bir insana təsəlli daşları, səbir daşları. Nə qədər batsaq da qüssəyə, aha, gedənin dönüşü olmaz bir daha. Çevrilib bizlər üçün ziyarətgaha bu ocaq daşları, bu pir daşları. Əcəb hökm sürür huzur bu yerdə. Qəm kədər adamı üzür bu yerdə. Hər kəs doğmasını gəzir bu yerdə. Amma əvəzində tapır daşları. Allah rəhmət eləsin cəmi dünyadan köçənlərimizə.